Azərbaycanda ilk dəfə dünyanın ən məşhur klassik teatr səhnələrindən biri olan Arena di Verona'nın 100 illiyi münasibəti ilə keçiriləcək opera festivalının açılışı. Azərbaycanın xalq artisti Yusif Eyvazovun iştirakı ilə tanınmış İtalyan bəstəkarı Giuseppe Verdi'nin Aida operası yeni quruluşda yalnız Mədəniyyət kanalının canlı efirində. Siz de bu mühteşem musiqi bayramını izleme istəyirsinizsə, bu akşam saat 23'de Mədəniyyət kanalını izleyin.